günüdür. Allah mübarək olsun deyirik və indi isə həmkarım Ramil Hüseynə söz vermək istəyirəm. Çox sağ olun Sahilə xanım bu təqdimat üçün minnətdaram. Mən də öz növbəmdə qonaqlarımıza salamlayıram və ənənəyə sadiq qalaq. Babalarımız Allah adı ilə başlayıblar hər işə. Ona görə də xeyir tapıblar həmişə. Elə isə Allah, Məhəmməd, Ya Əli deyib başlayaq məclisə. Hörmətli xanımlar və cənablar, dəyərli qonaqlar, hər biriniz bugün bu üçün gəlmisiniz. Minnətdar özlərini bu ailəyə doğma, əziz bilənlərə, sevincini xoş niyyətlə bölənlərə, gələn ayaqlarınız var olsun deyək və musiqiçilərimizi təqdim edək. Ramin bəy, Bəli. və mən bildirmək istəyirəm ki, və mən arzu edirəm ki, hər eldə, ocaqda, evdə, evlər və keçək musiqiçilərimizi təqdimat eləyək. Deyirlər, musiqi elin sevinci, deyirlər, hər xalqın qalib səsidir. Bəlkə də insanın ana torpağa böyük minnətdarlıq ifadəsidir. Hörmətli xanımlar və cənablar, alqışlarınızla Kəlbəcər İnstrumental Ansamblı. Alqışları Ansamblı. çəkmirəm. Xanımlar və beylər, gürültülü alqışlar gəlsin. Eşq olsun. Ansamblın bədii rəhbəri, ölkə çapında böyük adsana sahib, mavi ekranların yaraşığı, Qaçay Kəlbəcərli. Xoş gördük qardaş səni. Və bugün sizləri qızıldan qiymətli səsləri ilə feyziyab eləyəcək müğənnilərimiz. Səsiyle ürəklərə yol tapan, istedadı ilə seçilən, xalqın səsi yarışmasının qalibi Şəfəq Əliyeva. Xoş gəlib, səfa gətirmişsiniz. Bravo, alqışlar Gözəl xanım. səslənsin Şəfəq xanımın. Hər zaman şərəfinə. sizlərlə görüşək inşallah şad günlərdə. Və eləcə də çox dəyərli, gözəl sənət sahibi olan Bəxtiyar Bərdəli. Çox Xoş sağ olun. gördük qardaş sizləri. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Şükür. Hörmətli qonaqlar, indi isə söz musiqinindir. Sizi musiqi ilə baş-başa buraxırıq. Buyurun, dəyərli musiqiçilər. Və ilk öncə istəyərdim ki, bugünü özəlliklə gözləyən valideynlarımıza, atalarımıza, babalarımıza, nənələrimizə söz verək. Qohumlara söz verək, buyuraq. Atalar, Elman ata, Məzahir ata, Analarımız Mətanət xanım, Elnarə xanım buyursun musiqili meydana. Elçin qardaşımız, Yusif qardaş, əmilər Eliş, Sərvan, Elxan, Aqil əmi, eləcə də dayılar, Fariz dayı, Elgün dayı, Qəzənfər dayı, Cavanşir dayı,